Avropa İttifaqı Ukrayna və Moldova ilə üzlük danışıqlarına başlayacaq. Avropa İttifaqı ölkələrinin Brüsseldə keçirilən samitində bu barədə qərar verilib. Qurumun prezidenti Charles Michel Avropa İttifaqına üzv olmaq istəyən Gürcüstana isə namizəd statusunun verildiyini açıqlayıb. Rəsmi Tbilisi qərarı alqışlayıb. Didisi yamaqıda, didisi xarurid. Kilocaut. Avropa İttifaqı Şurası Gürcüstana Avropa İttifaqı üzvlüyünə namizəd statusunun verilməsi barədə qərar qəbul edib. Mən hər bir vətəndaşı bugünkü tarixi gün münasibəti ilə təbrik etmək istəyirəm. Bu həqiqətən də ölkəmizin və xalqımızın qələbəsidir. Bu bizim hakimiyyət orqanlarının ölkəmiz və xalqımız üçün qazandığı həqiqətən də layiqli statusdur. Mübarizə etdik, qalib gəldik. Ən əsası Avropa İttifaqının 27 ölkəsinin hər bir liderinə yetdi. Güclü dəstək və etimadına görə təşəkkür edirəm.